Əvvəl axmaq safıydım da sarsaq vaxtımdı hara baxsam dalımcan qaçan axsaqlar idi Yaşamım sap sağlam idi heç də asan sayılmır şansı tapmaq Bəlkə də daha çox axtarmalıydım Hirsim azalmalıydı daha az olmalıydı Ən ağıllı olduğum yerdə ətrafım alfamlar idi Tanrılaram var idi amma yalvarmalıydım Bəlkə də ona qarşı daha incə davranmalıydım Qəribə havam var idi gündəlik rutinim var Pavlar dar parklar patvallar dalanlar idi Uzaqlaşmağı düşünməmək üçün pox sürdən yan qalmalıydı Mən səmimi etrafım yalanlan idi Amma nəticədə bu mənə bunu mən eləyən dünənə borçluyam Amma nəticədə bu mənə bunu mən eləyən dünənə borçluyam Amma nəticədə bu mənə bunu mən eləyən dünənə borçluyam Amma nəticədə bu mənə bunu mən eləyən dünənə borçluyam Məncə əsas orijinal olmaqdır Daha qəliz yaşayım deyə taliyim istəyibdir Bakıda olmaqmı Burada orijinal olmamaq sanki açıq sözlü qızın amıdan gizlətməyi Bakıda olmadığını Məni boğan şeylər daxilə məcbur edirər Mövzuya edin müdaxilə Ölüb ama diri kimi görsənməkdi o ahirət və tarixə Nəzər salanda bomba günlərimi sadalamağım qalır və sayrı ahirə Qəliz yaşasan o qədər yazmağın təmiz məsəli Stiket deyə riski krizi please bir risk ver çıxsın bədənimdən bu pis tisimi mirsin bir zibil bilmir izin ver biz de bile yat isidik Jesus Gedirəm evə doğru here we go bax nə var odur həmən oyam Yadımdan çıxıb gecə yatıb olmaq səhər oyaq nə deməkdir Hər şeyin dadı getdi düşündürməsəm də elədiyimin adı rap Gedirəm evə doğru here we go bax nə var odur həmən oyam Yadımdan çıxıb gecə yatıb olmaq səhər oyaq nə deməkdir Hər şeyin dadı getdi düşündürməsəm də elədiyimin adı rap Check Ama neticede bu mene vurur beni men eriyen dünene borçluyum